Azərbaycanda əsrlər boyunca müxtəlif dinlərin nümayəndələri, etnik qruplar birgə yaşayıb ölkəmizdə daim dini tolerantlıq hökm sürüb. Prezident İlham Əliyev 5-ci Ümumdünya Mədəniyyətlərarası Dialog Forumunda çıxışı zamanı belə deyib. Respublikamızda multikulturalizmin dövlət siyasətinin mühüm tərkib hissəsi olduğunu qeyd edən Prezident İlham Əliyev 2016-cı ilin Azərbaycanda multikulturalizm, 2017-ci ilin isə İslam həmrəyliyi ili elan edildiyini bildirib. Qeyd edib ki, dünyada multikulturalizmin tendensiya halını alması beynəlxalq səviyyədə sülhə, tərəfdaşlığa vacib töhfə olardı. Bu baxımdan multikulturalizm və bu yöndə Azərbaycanda keçirilən digər silsilə beynəlxalq tədbirlər mühüm əhəmiyyət kəsb edir. Prezident İlham Əliyev Bakı prosesinin bu məsələdə rolunu xüsusi qeyd edib. Last year we celebrated the 10th anniversary of Baku process. Ötən il biz Bakı prosesinin 10 illiyini qeyd etdik. Bu da bizim fəxr etdiyimiz bir təşəbbüsdür. Xatırlayıram ki, 2008-ci ildə biz bu təşəbbüsü irəli sürəndə dərhal beynəlxalq ictimaiyyətin müsbət yanaşmasını və diqqətini cəlb etdi. İlk dəfə idi ki, Azərbaycan Avropa Şurası və İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin mədəniyyət nazirlərini bir araya gətirdi. 100-dən artıq ölkənin təmsilçisi gələcək əməkdaşlığı müzakirə etmək üçün Bakıya toplaşmışdı. 2009-cu ildə biz bu nazirlərin iştirakı ilə başqa bir toplantı keçirdik. Bu təşəbbüs Bakı prosesi adlandı. Bugün Bakı prosesi Avropa və İslam aləmi arasında dialoqun ən mühüm vasitələrindən biridir. Azərbaycan həm Avropa institutlarının, həm də İslam Əməkdaşlıq Təşkilatının üzvü olan az sayılı dövlətlərdən biridir, deyən Prezident İlham Əliyev ölkəmizin dialoq üçün imkanlara malik olduğunu bildirib. Bütün sahələrdə dialoqa ehtiyac olduğunu bildirən dövlət başçısı qeyd edib ki, Bakı prosesi bunda vacib platformadır. Avropa ilə Asiyanın kəsişməsində yerləşən Azərbaycanın müstəqillik baxımından gənc olmasına baxmayaraq sürətlə inkişaf etdiyini diqqətə çatdıran Prezident İlham Əliyev dövlət siyasətinin dünya ölkələri ilə əməkdaşlığın və tərəfdaşlığın genişləndirilməsinə yönəldiyini vurğulayıb. Prezident Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi barədə də məlumat verib. One of the main problems we are facing for many years is Armenian occupation. Bizim uzun illərdir üzləşdiyimiz əsas problem erməni işğalıdır. Ermənistan 25 ildən artıqdır bizim tarixi torpaqlarımız olan Dağlıq Qarabağ və 7 rayonumuzu işğal edib. Bu, beynəlxalq hüququn kobud şəkildə pozulmasıdır. Bizim əhalimiz etnik təmizləməyə məruz qalıb. Ermənistanın təcavüzü və işğalı nəticəsində 1 milyondan artıq qaçqın evsiz qalıb. İslam Əməkdaşlıq Təşkilatı 2 dəfə işğal altındakı ərazilərə fakt araşdırıcı missiya göndərib və onların hesabatları açıq şəkildə göstərir ki, bizim bütün tarixi irsimiz, tarixi dini abidələrimiz dağıdılıb. BMT Təhlükəsizlik Şurasının işğal olunmuş Azərbaycan torpaqlarının azad edilməsi barədə 4 qətnaməsini xatırladan Prezident İlham Əliyev bu sənədlərin uzun illərdir icra olunmadığını deyib. Bir çox beynəlxalq təşkilatların da Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyən qətnamələr qəbul etdiyini bildirən dövlət başçısı münaqişənin məhz Azərbaycanın ərazi bütövlüyü çərçivəsində beynəlxalq hüquq normalarına əsasən həllinin vacib olduğunu vurğulayıb. Prezident qeyd edib ki, işğala məruz qalmasına baxmayaraq Azərbaycan sürətlə inkişaf edir. Ölkəmizin həyata keçirdiyi nəhəng layihələrə toxunan dövlət başçısı onların həm də ölkələr və xalqlar arasında əlaqələrin daha da möhkəmləndirilməsinə xidmət etdiyini qeyd edib. Öz qonşularımız və tərəfdaşlarımızla birlikdə Xəzər dənizini Qara dənizlə, Aralıq dənizi ilə şaxələndirilmiş boru kəmərləri şəbəkəsi vasitəsilə birləşdirməyə nail olmuşuq. Bununla bizim, qonşularımızın, eləcə də dünyanın bir çox ölkəsinin enerji təhlükəsizliyi təmin olunub. Bugün Cənub Qaz Dəhlizinin tamamlanması üzərində işləyirik. Bu, yeni mərhələdə olan bir layihədir. Bu layihədə artıq 7 ölkə bir araya gəlib, ondan fayda götürməsini mümkün edib. And to take benefit and take advantage of this. Sonra qədim sivilizasiyalara və müasir Azərbaycandakı tolerantlıq mühitinə həsr edilmiş video çarx nümayiş olunub. Forumda çıxış edən BMT-nin Sivilizasiyalar Alyansı üzrə Ali nümayəndəsi Miguel Angel Moratinos bildirib ki, BMT-nin Sivilizasiyalar Arası Alyansı Azərbaycan Prezidentinin təşəbbüsü ilə yaradılmış Bakı prosesinin tərəfdaşıdır. Birlik Bakı prosesinin ruhudur deyən Miguel Moratinos əlavə edib ki,
Bakı BMT-nin Sivilizasiyalar Arası Alyansının hub-ına çevrilə bilər. UNESCO-nun baş direktorunun sosial və humanitar elmlər üzrə müavini Nada Əl-Naşif dünyada multikulturalizmin təbliğində və bəşəri dəyərlərin bərqərar olmasında Prezident İlham Əliyevin və Azərbaycanın rolunu xüsusi vurğulayıb. Forumun açılış mərasimində İslam Əməkdaşlıq Təşkilatının baş katibi Yusif bin Əhməd Əl-Osaymin, Avropa Şurasının baş katibi müavini Gabriela Battain Dragoni və İSESCO-nun baş direktoru Əbdüləziz Osman Əl-Tüveyciri də çıxış ediblər.